Azərbaycan ilk və yeganə dövlət oldu ki, səbir nümayiş eldirərək danışıqlar yolu ilə çalışdı məsələləri həll etsün. İnatçı Ermənlərin inatkarlığı nəticəsində müha müharibədən öz silahlı qüvvələrindən istifadə edərək bu demək olar ki, böyük bir problemi həll etdi. Və düşünürəm ki, bütün təkdə biz Azərbaycanda yaşayan yox, Azərbaycanın filitlardan kənarda yaşayan da Azərbaycanların gözləri Qarabağda idi, Şada idi və mən düşünürəm ki, və mən dəfələrlə xaricdə də olanda görmüşdüm ki, onlar da fədakarcasına çalışırdılar Erməni təbliqatına qarşı, hilegərlər qarşı çıxış etmək və fərz edirəm ki, bu olduqca ədalətli idi ki, onları Yəni Azərbaycanların 5-ci qourultayın Xuşa'da keçirildi və onlar Xuşa'ya gəlib öz gözləri ilə Xuşa'nı da görmək və eyni zamanda mənalı gəlir ki, biz təsdiqlədük ki, Xuşa doğurdan da Azərbaycanın döyünən ürəyi idi, onun mədədi paytaxt idi. Bir məsələyə də diqqəti cəlb etmək istərdim ki, Ermənistan, ermənilər Xuşa'nı işqal edərək ancaq daimi orda özlərin müvəqqəti hissədirlər. Daşı daş üstə qoymaq imkanında değildilər. Orda demək olar ki kimlər yaşayırdı? Hərbçilər üçün kazarma çevrilmişdilər və tərk etdilər oranı. Sonda hələ bilki bunlar burda gətirib bir parlamentlər köçürmək istəyəndə oldular. Paşinyan getdi orda bir ə, o haqqanı düşdü, rəxs etdi. Ancaq necə deyirlər başında elə kartdadır bu onun rəksi. Bu rəxs. Və Paşinyan nə oldu? Nə dey şeinə Qarabağdan vidalaşdı. Azərbaycan özünü nümayiş edir ki, biz bu torpağın sahibi kimi onu bərpa edəcəy və burda Azərbaycanlıların hamısı üçün mədəni mədə, mərkəz olacaq. Və düşünürəm ki, əsas buy idi. Eyni zamanda o beyn e, mərkəzlərinin nümayəndələri də gəldilər, gördülər ki, Azərbaycan bu torpaqda doğrudan da sahiblik eləyəcək və Yeni geosiyasi durum ki, Azərbaycanın qələbəsindən sonra regionda əmələ gəlib, onu nəzərə almadan heç bir regional siyasəti həyata keçirə bilməz.